Azərbaycan səfəri sonrası jurnalistlərin suallarını cavablandıran Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğana Azərbaycan cəmiyyətindən Türkiyənin Azərbaycanda hərbi bazasının qurulması istiqamətində gələn çağırışlarla bağlı sual ünvanlanıb. Bu məsələnin bəyannamənin maddələrindən kənar olmadığını bildirən Türkiyə Prezidenti proseslərin istiqamətindən asılı olaraq bu istiqamətdə də addımlar atılmasının mümkün olduğunu deyib. Hələlik buradakı əsas şey sərhəd boyunca təhlükəsizliyə zəmanət vermək və sərhədləri tam bərpa etməkdir. Xüsusən cənab İlham Əliyevin Putinlə görüşləri bu məsələni başqa cür inkişaf etdirə bilər. Eləcə də bizim müzakirələrimiz bu işi fərqli bir istiqamətdə inkişaf etdirə bilər deyə Erdoğan vurğulayıb.